Bərdədə bazarda yanğın hadisəsi baş verib. Hadisə zamanı 80 mağaza tamamilə yanıb. Alovun söndürülməsinə 5 rayonun yanğın söndürənləri cəlb edilib. Səhər saatlarında Bərdə rayonunun Güloğullar kəndindəki bazarda güclü yanğın başlayıb. Saat 7:14-də Bərdə yanğından mühafizə hissəsinə bazar ərazisində yanğın baş verməsi ilə bağlı məlumat daxil olub. Bərdə yanğından mühafizə hissəsinin 2 yanğın söndürən avtomobili şəxsi heyətlə birlikdə hadisə yerinə göndərilib. Yanğın böyük olduğundan 2 saylı çağırış elan edilib. Çağırışla Bərdə rayonundan 5 yanğın söndürən avtomobil, həmçinin Tərtər, Yevlax və Ağdam rayonundan şəxsi heyət və texnika hadisə yerinə gəlib. Yanğın saat 9:11-də tam söndürülüb. 5000 kvadrat ərazinin 2100 kvadrat metri sahəsi yanmışdır. Yanğın yerində obyektlərin çiğ kərpişdən və taxta konstruksiyalardan olduğu və binanın üstü dam örtüyü bağlı olduğundan yanğının söndürülməsində çətinlik yaranmışdır. Yanğının söndürülməsində su ehtiyatımız az olduğundan, suya ehtiyacımız olduğu üçün rayon ərazisində olan 3 ədəd su maşınlarından da istifadə olunmuşdur. Yanğın söndürülən zaman xəsarət alan olmayıb. Mağazalara ciddi ziyan dəyib. Məndə parfümeriya dükkanı idi. 60 minə yuxarı mal var idi. Yəni bu yaxınlarda bankdan gəlib hamısını yazıblar, siyahlaşdırıblar. 60 minə yuxarı malım var idi. Sığorta yox eləməmişdim. Keçən il eləmişdim, bu il eləmişdim. Bilmirəm. Elə mən gəldim ki, mənim dükkanımın qabağındadır. Mən heç nə edə bilmədim. Heç dükkanın qabağını açıb nisiyə dəftərimi 7000 alacağım vardı, onu da ala bilmədim. Bədən ehtiyacı, çanta satıram. Sığorta elətdirmişəm, amma deyirlər, nə bilim, gərək hər il olun. İndi sənədi çıxardacaq, görək nə deyirlər. Dükan elə öz dükanımdır. Əlavədə ki, bir 25 minlik də mal var içində, yanıb. Onda yarısı boş. Gəldim ki, mallar yoxdur, heç bir çıxardamadım. Deyir, hamısı özü belə yanıb, dükanımdır, deyir, orada. Hamısı da mənim malıdır, qadın malıdır, ehtiyacıdır, dükan sumkadır, toy mallarıdır. Hardasa 20 minə yaxın, 15-20 minə yaxın bizə ziyan dəydi. İlkin ehtimala görə yanğın elektrik naqillərində yaranan qısa qapanma səbəbindən baş verib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanğının səbəblərini araşdırır. Qeyd edək ki, bu Bərdədə son bir həftə ərzində baş verən ikinci hadisədir. 3 gün bundan öncə Aralıq Bazarı adlanan yerdə qaz balonunun partlaması ehtimalı səbəbindən baş verən yanğın nəticəsində isə 11 mağazaya ziyan dəymişdi.